dostlarım, bütün ekran başındakı tamaşaçılarına sabahınız xeyir deyirəm. Siz de stüdyamıza hoş geldiniz. Sağ olun. Yarışacağınız için heyecanlısınız. Əminəm ki, ekran başında bizi izleyen dostlarımız da çok heyecanlıdırlar. Səbirsizlikle kimin qalib olacağını gözləyirlər. Odur ki, dostlarımı çok gözətmədən, istəyin yarışçılarımızla yaxından tanış olun. Mən sağda Güneş komandası, solda isə Ayıldız komandası durub. Dostlar, bir daha hoş geldiniz. Sağ olun. Buyurun, özünüzü təqdim edin. Mənim adım Verdiyə Bəşirdir. Mən tam 2 nömrəli tam orta məktəbdə oxuyuram. Böyüyəndə polis olmaq istəyirəm. Mənim adım Leyla Nuraliyeva. 2 nömrəli tam məktəbdə oxuyuram. Mən həkim olmaq istəyirəm. Mənim adım Qasımova Nəsindir. 2 nömrəli məktəbdə oxuyuram. Böyüyəndə həkim olmaq istəyirəm. Mənim adım Məmmədovcuyə. 2 nömrəli tam orta məktəbdə oxuyuram. Böyüyəndə polis olmaq arzusundayım. İndi isə istərdim digər komandamızla tanış olaq. Novruzova Zeynəb, mən 2 nömrəli tam orta məktəbdə oxuyuram. Mən böyüyəndə istərdim ki, müəllim. Mənim adım Qasımov Valik. Mən 2 nömrəli tam orta məktəbdə oxuyuram. Mən böyüyəndə həkim olmaq istəyirəm. Mənim adım İbrahimov Rəsuldur. 2 nömrəli 2 nömrəli məktəbdə oxuyuram. Böyüyəndə polis olmaq istəyirəm. Mənim adım Əliyeva Səkinədir. Mən 2 nömrəli tam orta məktəbdə oxuyuram. Mən böyüyəndə ibtidai müəlliməsi olmaq istəyirəm. Dostlarımızla yaxından tanış olun. Mən elə gəlir ki, yarışlara keçid ola bilərik. Nə deyirsiniz dostlar? Yarışmağa hazırsınız? Bəli. Komanda şəklində yarışacaqsınız. Hər turda komandalardan 2 nəfər iştirak edəcək. İlk kimin oynayacağını dostlarımız özləri müəyyən edəcək. Beləliklə, hər komandadan 2 nəfər qabağa çıxsın. Qalib olacağınıza inanırsınız? Bəli. Ancaq bir şey unutmayın. Sizcə nəyi? Qazanmaq yox, öyrənmək önəmlidir. Tamamilə doğrudur. Elə isə oyunumuz gəlsin. Dostlar, kim yeləməyə xoşlayır? Mən də xoşlayıram. Yeləmək demişkən, mən balaca olarkən, mənim başıma çox maraqlı bir əhvalat gəlmişdir. Mən balaca olarkən, çox xoşlardım ki, mən tez-tez yeləsindir. Və bir gün, rəfiqəm mən o qədər tez yeyiləsmişdi ki, bərk yerə yıxılmışdı. Rəfiqəm də o qədər qorxmuşdu ki, bərk açmışdı. O gün heç yadımdan çıxmadı. O qədər ağlamışdı. Neysə, ancaq bu eləncək siz bildiyiniz eləncəkdən deyil. Burada da kirlənməyəcəksiniz. Eyni zamanda da toplara səbət atacaqsınız. Deməli, nə eləyəcəksiniz? Dostunuz sizi yerləndirəcək. Sizsə topları dostumuzun əlindəki səbətin içinə atacaqsınız. Sizi yerləndirən dostumuz düz istiqamətdə. Yəni, səbət olan istiqamətdə yerləndirsə, siz bu işin öhdəsiniz. Asanlıqla gələ biləcəksiniz. Onda nəzərinizə çatdırım ki, bir top 10 xal deməkdir. Hazırsınızsa başlayaq. Bəli. Dostlarımıza uğurlar diləyirəm. Dirik onun öhdəsindən necə gələcəklər? Beləliklə, sayırıq. 5, 4, 3, 2, 1, başla!
gəlin topları birlikdə sayaq. Beləliklə, ayıldız komanda səbətə yalnız. Bir, iki, üç, dörd, beş, altı, yedi. Ayıldız komandası səbətə 7 top ata bildi. Güneş komandası bu işin öhdəsindən necə gəldi? Bir, iki, üç, dörd, beş, altı, yedi. Bir top 10 xal olduğundan hər iki komandamız da 70 xal topladı. Dostlarımız sevinməkdə olsun. Mən isə keçid alıram ikinci oyunumuza. Eşitdiyimə görə dostlarımız yaman hazır cavabdır. Ona görə də istərdim onların arasında kəlmə oyunu keçirir. Deməli, nəyəcəksiniz? Bir dostumuz alma dedikdə, digər dostumuz həmin sözün sonuncu hərfinə aid söz deməlidir. Yəni, alma sözün sonuncu hərfi A olduqda, digər komandadakı dostumuz A ilə başlayan söz deməlidir. Oyunu tez-tez yerinə yetirməlisiniz. Dayanmaq, yaxud da bir sözü iki dəfə təkrarlamaq olmaz. Onda nəzərinizə çatdırım ki, qalib gələn dostumuz komandasına 20 xal qazandırmış olacaq. Oyunu oynayacaq dostlarımız çıxsın qabağa. Aydın oldu? Bəli. Bəli. Hazırsınızsa başlayaq. Ondan geriyə doğru birlikdə sayırıq. 10, 9, 8, 7, 6, 5, 4, 3, 2, 1. Başla. İsmət. Tahir. Rəşid. Dovşan. Namik. Qurbağa. Amin. Nane. Ənvər. Rəndə. Əsgər. Ramin. Namik. Qurban. Nərə. Əncir. Ərik. Dostumuz yandı. Dinən görüm, əncir sözün sonuncu hərfi nədir? R. Elisə, sən niyə ərik dedin? Çaşdım. Ona görə də 20 xalı Ayıldız komandası qazanır. Dostlarımı təbrik edirəm və keçid alıram 3-cü oyunumuza.
Bilirsən kim oynayacaqsa, çıxsın qabağa. Deyəsən, dostlarımız qərarsızlar. Dostlar! Aha, yaşlılarımız məlum oldu. Dostlarımıza uğurlar arzulayıram və oyunun gedişatını başa salıram. Dostlar, yəqin ki, top atmaqla aranız yaxşıdır. Bəli. Deməli, nə edəcəksiniz? Deməli, gördüyünüz bu topları arxanız dostlarınıza tərəf durub atacaqsınız. Arxada isə komandanızdan bir nəfər əlində səbət topu tutmağa çalışacaq. Onda nəzərinizə çatdırım ki, bir top 5 xal deməkdir. Ona görə də nə qədər çox top atsanız, komandansa bir o qədər çox xal qazandırmış olacaqsınız. Hə, bir də onu deyim ki, komandada olan digər dostlarımız yerə düşən topları götürüb sizə verə bilər. Beləliklə, hazırsınızsa başlayaq. Elə isə sağlığımız çalışsın. Dostumuz səbəti neçə top ata bildi? 1, 2, 3, 4, 5, 6, 7, 8. Dostumuz səbətə yalnız 8 top ata bildi. Ancaq sevmək hələ tezdir. Görək, rəqib komanda bu işin əhdəsindən necə gələcək? Gəlin görək, dostumuz işin öhdəsindən necə gəlib. 1, 2, 3, 4. Beləliklə, Günəş komandası 35, Ayıldız komandası isə yalnız 20 xal topladı. Dostlarımız aralarındakı xal fərqini bərabərləşdirək, yaxud da böyüdə bilər. Odur ki, yuvalmadan keçid alıram 4-cü oyunumuza.
oyunu kim oynayacaksa çıxsın qabağa. Oyunun öhdəsindən gələ biləcəyinizə əminsiniz? Bəli. Elə isə diqqətiniz məndə olsun. Deməli, nə edəcəksiniz? Gördüyünüz kimi burada bizim iki dənə təpəni təmsil edən figurumuz var. Onların üstündə bayraq sancılıb. Siz təpənin başına sancılmış bayraqları götürüb digər təpənin başına sancmalısınız. Onu da nəzərinizə çatdırım ki, bir bayraq 10 xal deməkdir. Odur ki, nə qədər çox bayraq sancsanız, komandanıza bir o qədər çox xal qazandırmış olacaqsınız. Diqqətli olluq, kəndirdən bər tuturuq. Çünki yıxılıb əzilməyimizi istəmirik. Aydın oldu? Bəli. Dostlarımızı oyun qabağı ruhlandıraq. Yeah.
sonra dostumuz bir bayraq sancdı. Ona görə də o bayrağı saymırız. Gedək görək dostlarımız neçə bayraq sanca bilir. Dostlar, gəlin birlikdə sayaq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Ay Ulduz komandası 9 bayraq sancdı. Görək, Günəş komandası necə bayraq sanca bildi? Dostlar, sayırıq. 1, 2, 3, 4, 5. Günəş komandası isə 5 bayraq sancdı. Bir bayraq 10 xal olduğundan Ay Ulduz komandasının 90, Günəş komandasının isə 50 xal oldu. İstərdim dostlarımızın arasında bir oyun daha keçirin. Nə deyirsiniz dostlar? Oyunumuz gəlsin. Gəlsin. Nə deyirəm? Gəlsin. Bu oyunda komandada olan hər kəs iştirak edəcək. Deməli, nə edəcəksiniz? Siz torbanın içində hoppanaraq göstərilən məsafəyə qədər gedib geri qayıdacaqsınız. Onda nəzərinizə çatdırım ki, hansı komanda tez qayıtsa, komanda 30 xal qazandıracaq. Beş, dörd, üç, iki, bir. Beləliklə, bu oyunda Ay Ulduz komandası qalib gəldi. Beləliklə, Günəş komandasını 155, Ay Ulduz komandasını isə 230 xal oldu. Dostlarınızı təbrik edirəm. Gözəl oyun nümayiş etdirdiniz. İstərdim, digər komandanızı təbrik edim. Onlar da əllərindən gələni etdilər. Dostlar, gəlin yanına, gəlin, gəlin, gəlin. Artıq sağollaşmaq vaxtıdır. Əyləncə dolu bir günün də sonuna gəldik. Yeni həftədə və yeni gündə yenidən sizinlə birlikdə olmaq diləyi ilə. Bizi izləməyi unutmayın. Sağ olun!